Əslində bilirsiniz ki, siz də qeyd etdiniz, bir neçə gündür bu məsələ geniş müzakirə olunur. Mən bir daha o məsələni qeyd etmək istəyirəm ki, bu açıqlamalar və bu qərəzli bəyanatlar bu şəxsiyyətin, eləcə də bu qurumun nə qədər riyakar, mənəviyyətsiz, insani dəyərlərdən uzaq olduğunu bir daha göstərir. Baxın, o boyda böyük bir təşkilatın nümayəndəsi Azərbaycan haqqında ittihamlar səsləndirir. Və bu ittihamlar, mən əminəm ki, Ermənistan tərəfinin verdiyi arayışlar əsasında səsləndirilir və məqsədli şəkildə səsləndirilir. Biz bunu artıq bir neçə dəfədə ayrı-ayrı Qərb dövlətlərinin, Amerikanın və bugün artıq digər təşkilatların da nümunəsində görürük ki, Ermənistan hansısa yanlış, yalan, qərəzli məlumatları təqdim edir və onlar da həmin ittihamları Azərbaycana qarşı səsləndirirlər. Əslində, bizim mövqeyimiz nədir, bizim yanaşmamız nədir, bizim baxımışımız nədir, əslində həqiqət nədir, onlar onu yaxşı bilirlər. Amma bugün reallıq ondan ibarətdir ki, Azərbaycana qarşı bu cür bəyanatlar səsləndirilir. Burada konkret məsələlərə gəldikdə isə Azərbaycanın Ermənistana qarşı heç bir ərazi iddiası yoxdur. O açıqlama versin, nəyi nəzərdə tutur. Söhbət 8 kənddən gedirsə, bu kəndlər bizim kəndimizdir. Son vaxtlar Cənab Prezident yerli mediyaya müsahibə verəndə bu məsələyə çox konkret öz münasibətini bildirdi. Yəni, bu beynəlxalq hüquqda da təsbit olunub, BMT-də də təsbit olunub ki, bu kəndlər bizim kəndlərimizdir və bugün biz Ermənistanla onun geri qaytarılmasını müzakirə edirik. Əgər Barrel Zəngəzurla bağlı məsələni nəzərdə tutursa, çox böyük ehtimal ona istinad edir. Çünki mən nəyə görə fikrimin əvvəlində bu məsələyə toxundum? Çünki Ermənistanın baş naziri bir müddət bundan əvvəl orada görüşlər keçirərkən Azərbaycana qarşı belə bir ittiham səsləndirdi ki, Azərbaycan prezidenti Ermənistana qarşı ərazi iddiası irəli sürür və Ermənistan ərazilərini qərbi Azərbaycan ərazisi adlandırır. Bizim əslində onlara sualımız çoxdur. Misal üçün, baxın, qərbi Azərbaycanla ümumiyyətlə söhbət konkret 80-ci illərin sonlarından gedir. 250 mindən artıq azərbaycanlı deportasiya olunub. Konkret faktlar var, sənədlər var. Bir dəfə bununla bağlı hansısa bəyanat səsləndirilibmi? Yaxşı, onlar qondarma o rejimin Qarabağda fəaliyyəti ilə bağlı müxtəlif bəyanatlar verirlər. Bəs yaxşı, bizim ora insanlarımızın qayıtmasını və qayıtmaq istəklərini niyə görməməzlikdən gəlirlər? Digər bir məsələ, Fransa məsələsindən gəldikdə isə, bu da bir daha o qərəzin əsasız o ittihamların növbəti bir təzahürüdür. Çünki biz konkret Fransa tərəfinə də, həmən o Avropa İttifaqına da konkret faktlar vermişik ki, həmən buradakı diplomatlar nə ilə məşğul edirlər. İkinci bir məsələ, Azərbaycan Fransaya təklif etdi ki, gəlin bu məsələni bir yerdə araşdıraq. Fransa bundan imtina etdi. Və belə olduğu halda da konkret faktları görməməzlikdən gəlmək və Azərbaycanı yenə Fransaya qarşı qərəzdə ittiham etmək, bunun özü bir daha həmən bax o ədalətsiz, ikili standart, qərəzli yanaşmanın növbəti bir göstəricisidir.